Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Dilman Esminesi Xəzər dənizinə qatılacaq. Referans Azın xəbərinə görə bu barədə İran Hərbi Dəniz Qüvvələrinin komandanı Şəhram İrani İrnaya açıqlamasında deyib, qeyd edilib ki, Ordu donanmasının yeni Dilman Esminesi noyabrın 28-də təqdim olunacaq və Xəzər dənizinə buraxılacaq.